Xoş gördük dostlar, axır ki hafta meydan efirdədir və bugün də həmişə olduğu kimi sizin üçün maraqlı bir maşın tapmışam. Qarşılayın, BMW 35 dizel 7.90 kuzuğunda. Dostlar, gördüyünüz bu avtomobil 7.90 kuzuğu restyle modeldir və olduqca nadir tapılan modellərdən biridir. 335 dizel. Ümumiyyətlə, BMW şirkəti 7.90 kuzuğu üçün 20-yə yaxın mühərrikdən ibarət bir seriyalı modellər hazırlayıb. Onlar başlayır 1.6 mühərrikdən ta ki 3 litrəcən və hətta 4 mühərriklə təchiz olmuş M3-lər də deməli istehsala buraxılmışdı. Gördüyünüz bu avtomobil haqqında sizə indi qısaca deyim, deməmişdən öncə daha doğrusu. Ümumiyyətlə, bu avtomobildə gördüyünüz kimi arxa qabaq isə restyle olduğu üçün Dore Style-dan fərqlənir. İlk öncə Dore Style-dan nə ilə fərqlənir? Qabaq gördüyünüz bumper, deməli kapot biraz fərqlənir. Gördüyünüz bax bu optikalar fərqlənir, arxa səs də fərqlənir. Avtomobil özü ilkin olaraq adi paketdə idi, yəni standart paketdə idi. Sonradan sahibi tərəfindən M-Tech body kiti yığdırılıb. Gördüyünüz kimi paroqlardır, buferlərdir. Və bir də arxasını da çək. Gör, arxası gör, nə qəşəngdir. Qeyd edeyim ki, dostlar, BMW E90-ın Dore Style-ı E46-dan sonra hamı gözləyirdi dörd gözlə. E46-dan sonra arxa hissəsi konkret olaraq belə çox mənasız bir şey çıxdı da. Yəni, arxası ümumiyyətlə BMW-yə xas olmayacaq bir aqressiya yoxdur. Yəni, adi bir görünüş. Amma bunda isə görürsünüz, arxa hissəsi də aqressivdir. Bu faralar, Dore Style-da belə gəlirdi ümumi, yumurtaya bənzəyirdi. Amma bunda isə belə aqressiv görsənir. 335 dizel D, yəni dizel mühərrikli. Və burada da səs boğucu sistemi də biraz fərqli səs boğucu sistemi qoyulub. O da qeyd edəcəm. Çünki avtomobil stok deyil ona görə. Arxadan fikir verin. O gör necə belə aqressiv görsənir. Bizə biraz prostavqalarda qoyulub. Təkər enli. BMW belə olmalıdır. BMW belə olmalıdır. 18-ci disklərdir, BBS disklərdir. Xüsusilə də BMW üçün, yəni bunlar olduqca önəmlidir. Çünki yüngül disklərdir. Bu həm yolda askı sisteminin sərtliyinə də təsir edir, daha doğrusu yumşalığına. Və onu da qeyd edim ki, 3-cü seriyada E92 də var, hansı ki kupe versiyasıdır. Onun qabaq səsi və arxa səsi tam fərqlidir. Bir də salonu şit səsi eynidir. Və onu da qeyd edim ki, M3 E90 var. M3 normalda E92 kuzuğundadır. Bir də var M3 E90 kuzuğunda. E90 kuzuğu isə qabağı demək E92, yəni kupe versiyasının qabağıdır. Arxa hissəsi isə E90 arxasıdır. Yəni belə bir simbioz təşkil ediblər. Bu avtomobil də 335 dizeldir. Və nəzərinizə çatdırım ki, dostlar, yəni 335 benzində var. Onlar 306 at gücüdür. 3 litr twin turbo. Və bir də var 328, bir də 330 ay. Yəni bu indekslərin çox vaxt çaşdırırlar və 335 deyəndə elə bilər ki, 3.5 motordur. Halbuki 3 motordur, sadəcə olaraq turboda təchiz olunub və at gücü artırılıb. Mövcud avtomobil də o cümlədən 320 dizel var, 177 at gücü, 184 restyle-də oldu, 184 at gücü. Sonra gəldi 325 dizel, o da 3 litr mühərrikdir, 197 at gücüdür. Sonra gəldi 330 dizel, o da 245 at gücü. Və sonra gəldi bir də 335 dizel, 286 at gücü, hansı ki bu avtomobildir və 580 Nm. Bəli, dizellərdə ən önəmli faktorlardan biri də Nm-dir. O da yəni 580 Nm, yəni çox böyük bir nəticədir. Və nəzərinizə müqayisə üçün deyim ki, 335 benzində 400 Nm-dir, səhv eləmirəmsə. Yəni, bu avtomobil həm ekonomik deyil, eyni zamanda həm də olduqca çox sürətlidir. Və təsəvvür edin də bu avtomobildə, yəni tuning olunub. İndi bunun sizə göstərici performansı nə dərəcədə yüksəkdir. İndi gedə biraz sürək. Motor. Nə motor? Motor. Bəli, bəli. BMW-ni haqqında danışasa və mühərrik haqqında danışmayasan, təbii ki, bu günahdır. Ona görə də biz mühərrik haqqında danışacaq. Mühərrik də bu avtomobildə M57 TUD30 mühərrikidir. Və bu mühərrik olduqca çox sevilən mühərriklərdəndir. Niyə görə? Çünki həm güclüdür, həm sürətlidir, yəni dinamikası olduqca yüksəkdir. Və o cümlədən də
bir o qədər də sərfiyyatlıdır. Yəni sərfiyyatı çox yüksəkdir. Yəni Trasta təsəvvür edin bu avtomobil 7 litr filan dizel işlədir. Şəhərdə yəni maksimum 12 litr, yəni normal sürüşlə. Maksimum sürsən nə qədər eləyir? 11. 11 litr şəhərdə 3 dizel. Heç bir şey, yəni biraz mən şok oldum açığı. 11 litr. Və o cümlədən turbo ilə təchiz olunub deyənəm, 286 at gücü verir. Və qeyd edim ki, baxmayın ki, yəni bu dizel mühərrikdir. Bunun olduqca çox böyük tuning potensialı var və bu mühərrik də tuning olunub və mən təklif edirəm ki, bu tuninglə bağlı avtomobilin sahibini dəvət eləyək və avtomobilin sahibi bizə daha dəqiq, detallı məlumat versin. Dostlar, avtomobilin sahibi Seymur. Seymur, xoş gəlmişsən. Sağ ol, Əhməd. Bu gözəl avtomobil barədə şəxsən mənim çox xoşum gəldi və bu avtomobil haqqında sənin bir fikirlərini almaq istəyirdi. Fikirlərini deyəndə ki, yəni, hansı modifikasiya işlərini görmüşsən, onlar haqqında qısa məlumat versin. İlk növbədə nəyə qeyd etmək istəyirəm, Əhməd? Dediyin kimi bu M57 TU ikinci texnika laboratoriyadır, yəni TU2 D30 top. Seçimin məhz niyə bu mühərrikin üzərində qaldı? Düzü dizel avtomobil axtarırdım. BMW. Mütləq BMW olmalı, çünki bundan qabaqki və ikinci maşınım da BMW-dir. 2 dənə E90 modeli var, 2 dənə E90-ı var. Obisi Do Restyle-da 335. Bəli. Bu da Restyle 335, yoxsa dizel. Məqsəd nəyə görə? Çünki artıq neçə ildir belə deyək ki, bu brendə, bu markaya mənə həyatımda, gündəlik həyat tərzimdə, sürüş tərzimdə mənə qane etdiyinə görə, mənə uyğun olduğuna görə BMW idi. Və dizel mühərriklərin içində nəyə görə seçimi bu mühərrikdə qoydum? Deyək ki, M57 TU1D30-da var idi. Yəni, bundan köhnə pakaleniyə, Doris Tainin. Onların, deyək ki, sürətlər qutusu daha zəif olur. Mən də təbii ki, maşını bu avtomobilə alanda, yəni əsas niyyət o idi ki, müəyyən bir potensialından istifadə eləmək. Yəni, stokda saxlamamaq deyək, belə. Ona görə bu seçimi həmçinin 330 dizel yox, niyə 335 dizel deyə bilərsiniz ki, həcmi ikisində də 3.0-dır, amma aralarında çox böyük bir fərq var. Yəni, ilk növbədə mühərriyin içində dəmirdə fərq var, yəni Porsche-lərdə fərq var. Yəni, Porsche-lər zavoddan Coven-lı deyirlər, yəni döyülmə texnologiyasında Forged-dir bunlar da. 335 dizeldir, bəli. Zavoddan gəlir. Bəli, zavoddan kovunlu Porsche-lərdən gəlir, biləsiniz. Çox nadir hallarda BMW şirkətindən belə resurslu mühərrik gəlməsini gözləmirdik. Mən də birinci şok oldum, sonra ona görə seçimi sırf bu mühərrik üzərində, yəni 35 dizel. Gözəl, mən bilmirdim aslında. Bəli, yəni potensialından istifadə etməyə fikrimlə aldım və deyək ki, ilk sahibi Azərbaycanda mən özüm gətirdim bu avtomobili Azərbaycanda və gətirən kimi təbii ki, tuningdə ilk etap olaraq stage 1 deyirlər, giriş, çıxış və chip tuning, belə deyək. Yəni ki, intake... Yəni, girişdə hava filtri daha sportivini qoyulub, daha idman üslublu hava filtri, kain filtridir. Çıxışda downpipe qoyulub. Ki, rahat hava çıxsın. Bəli, hava rahat çıxsın, mane olmasın. Həmçinin buna uyğun chip tuning olunub. Yəni ki, beyin tənzimlənib, ayarlanıb bunun uyğun sərzdə. Yəni, təbii ki, orada həmin turbon təzyiqi artır, həmi raildə, yəni ki, common rail sistemində dizelin təzyiqi artırılır və təbii ki, ağıl çərçivəsində mühərriyə ziyan dəymədən. Və bilirsiniz ki, şəhərçi dizel mühərrik həmişə benzin mühərrikdən daha rahat sürülür. Nəyə görə? Çünki low RPM-də, yəni aşağı dövrələrdə fırlanmanı daha çox olur. Bəli. Və istər ötmə deyəndə, istər şəhər kağıdı sürüş edəndə çox rahatdır ki, yəni akseleratora, yəni qaz pedalına çox bir az basır, yəni ki, sürətlənmək olur. Yəni ki, nə karobka sürətlər qutusunun aşağı keçirməsi lazım olur, nə də ki, qazı dimləyib, belə deyək ki, səs qaldırıb, cəmadı özünə cəlb etmək lazım olur. Həmçinin müəyyən əlavə dəyişikliklər olunub, yəni belə deyək ki, gündəlik sürüş tərzindən və hərdən treklərdə yaxud da başqa lazım yerlərdə sürüş tərzinin arasında fərqli bir boks qoyulub, hansı ki, chip boks deyirlər el arasında. Bu, raildə olan, yəni common rail sistemdə dizel təzyiqini daha da artırır. Budur, budur gəlir. Yox, budur. Bunu gördüyünüz Buradan gəlir. Bəli, destinir. Bu beynindən gələn
Yox, sırf bu qoşulur sırf Rail'in, Common Rail sistemin, yəni Reykan'ın deyək ki, qabaq datchikin sensorunun, yəni ki, qoşulur və o əlavə biz knopka çəkmişik onun üçün, istəyəndə lazım olan momenti. Əlavat gücü. Əlavat gücü verir, bəli, stenddə yoxlanıb təxminən 15-20 at gücü verir həmən boks. Həmçinin ondan əlavə, belə deyək ki, dizel mühərriki elə arasında tanıyırlar sanki dizel mühərrikləri qovmaq olmaz çox, qovmağı sevilmir, yuxarı dövrələri sevilmir. Bunun da əsas səbəbi texniki cəhətdən, injiner cəhətdən budur ki, dizel mühərriklərdə turbonun təzyiqi benzin mühərriklərdən daha çox olduğuna görə hava daha çox qızır. Və dizel mühərriklərin belə deyək, yanma kamerasında temperatur həddən çox qalxdığına görə deyirlər bunu. Amma biz də bunu təbii ki, həll yolunu tapmışıq. İlk növbədə 335 dizeldə iki turbolu sistemdir, bilərsiniz. Twin turbodur, yəni bir kiçik turbodur və bir böyük turbodur. Aşağı və yuxarı dövrə. Bəli. Və böyük turbonun daha böyük həcmdə, razmerdə qoymağa imkan yaradan odur ki, kiçik turbonun olması. Və böyük turbonun daha böyük razmerdə olması bizə şərait yaradır ki, müəyyən bir turbo təzyiqində hava o qədər də çox qızmasın. Bu bir. 335 dizelin üstünlüyü budur. İkinci də əlavə olaraq su metanol püskürtmə sistemi qoşulub bu avtomobilə. Yəni ki, yuxarı dövrələrdə belə deyək ki, sürətlənəndə qazı saxlayıb, yəni ki, sürətlənəndə qazı buraxmayıb, yüksək sürətlər, yəni bağlı yerdə, trekdə və s. yəni 260-280-300-ə qədər bir maşın gedə bilir və qazı buraxmadan, deyək ki, mühərrikə ziyan olmadan. Bəli, çünki o su püskürtmə sistemi, metanol sistemi, yəni soyudur intake giriş havanı və bizə şərait yaradır. Temperatur tənzimləyir. Bəli, temperatur tənzimləyir və yanma kamerasında temperatur optimal olur, çıxışda YGT, çıxış qazlarının temperaturu yaxşı olur və mühərrikə ziyan dəymir. Mühərrikin resursundadır, yəni... Bəli, həmçinin onun üçün bildiyiniz kimi burada... Intercooler, yəni bəli, radiator, soyutma radiatoru, havanın soyutma radiatoru daha böyük həcmdə qoyulub. O da əlavə olaraq, yəni girişdə temperatur təxminən 10-15 qrad dərəcə aşağı salır. Belə. Yəni modifikasiyalardan bunlardır, həmçinin unutmamış. Nə qədər at gücü əldə eləmişsiniz? At gücü stenddə yoxlanılıb. Bəli, stenddə yoxlanılıb. Yəni stenddə yoxlanılıb təxminən maksimum variantda, yəni hər bir şey chip box metanol qoşuluq vəziyyətdə 348 təkərdən stendin göstərinə görə də 373 mühərrikdə, Mavic-də deyirlər elə arasında. Həmçinin deyək ki, modifikasiyalardan karopka, yəni sürətlər qutusunun proşifikası. Yəni bəli, proşifikası dəyişilib, bəli. ZF-dir də o səhv. Bəli, ZF 6HP 26 TU deyirlər. 6HP 28 də gedir adı. Yəni stok kifayət qədər də dözümlü mühərrikdir. Sürətlər qutusu bəli, kifayət qədər dözümlüdür. Stokda deyək ki, zavod variantında 700 Nm saxlama qabiliyyəti var. Proşifika, yəni ki, proqram tənzimləmə sistemi, proqramı dəyişəndən sonra təxminən 1000 Nm-ə qədər saxlama bacarığı olur bu sürətlər qutusunun. Və deyək ki, bu yüngül, yəni 1560 kilo olan kuzov üçün bu at gücünün rahatlıqla, yəni heç bir əziyyət çəkmədən bu transmissiya saxlaya bilir. Bəli, yəni qeyd edim ki, 1500 yəni kilo çəki bu avtomobil üçün demək olar ki, yəni bu at gücünə müqayisədə, yəni bu nisbətdə olduqca çox böyük nəticədir. Yəni əslində, yəni çəki yüngül, at gücü yüksək. Newton metr. Newton nə qədərdir? Stenddə 791 Newton metr göstərir. 8 Newton metr. Bəli, təxminən 8 Newton metrdir. Bəli. 8 Newton metr müqayisə üçün nə ilə müqayisə eləmək olar? Yəni V10 TDI var, Volkswagen, onda 700 Newton metrdir. V10, yəni 5 litr, bunda 3 litr. Belə deyək, benzin mühərrik sürən insanlar oturanda wow effekti keçirirlər. Çünki hissiyatı aşağı, yaradan ən çox aşağı dövrədən o aşağı dövrədə fırlanma alan böyük olması oturanda deyirlər sanki M5F10 kimi hissiyat yaradır və s. Bu arada da qeyd edim ki, yəni onun dinamikası M5F10-la müqayisə olunacaq bir dinamika malikdir. Yəni onu da qeyd edim. Və bildiyim qədəri ilə bir çox, yəni RS-dir, AMG-dir, yəni onların 0-100 yığmada onlardan heç də geri qalmır. Belə deyək, ideal vəziyyətdə, yəni ki, soyuq motor, ilk ölçmə sistem, yəni bizdə aparat var GPS-lə, Race Logic və s. Speed Log, Dragon və s. Yəni bunlarla yoxlanılıb 0-100 ideal halda 4.6 saniyə yığır. Bəli. Hə, 4.6. 4.6, yəni M5 Y60
4.8 de 4.3, yani o civarlarda, yani M5-60 ile müqayisə olunacaq. O da 507 at gücü onda. Yani çok çok dəhşətli göstəricilərdir, yani bu 3 litr dizel mühərrik üçün, yani olduqca yüksək nəticələrdir. Qaldı bir məsələ. Seymur, indi bu maşını biz yolda baxaq, görə necədir. İnşallah. Ona görə də təklif edirəm. Desən, bəlkə istəyirəm. Səs düşdü də oran. İndi isə hasarı zəhmət olmuşsa, Seymur. Hasar əlində qaldı. Screenshot eləmək olar, tipo. So, oldu, Seymur, getdim. Hələlik, sağ ol. Amma bu oturacaqlar E90 oturacaqları deyil. Bu X6-nın oturacaqlarıdır. Qeyd elədim ki, avtomobil sahibi 1.90 boyda olduğu üçün biraz E90 olsun balacadır. Sükan sonradan yığma sükandı, amma çox rahatdır. Belə topuşma buşdur. Ümumilikdə salon isə deyim ki, E46-nın müqayisədə hiss olunacaq dərəcədə çox genişdir. Həqiqətən, yəni mənim əlim ora, yəni digər tərəfə yerləşmir, çatmır. Sağ ol. Çox komfortlu, yəni normal şəkildə rahat idarə olunan bir avtomobildir. Güzgülərlə bağlı o deyim ki, stok güzgülərdə düzdür, Seymur. Dory Stylingin də sağlıq. Dory Stylingin. Bəli. Dəyişmişəm yəni. Dory Stylingin ki, Dory Stylingin dəyişmiş. Bu Dory yəni o deyim ki, dostlar, yəni güzgü çox balacadır. Həqiqətən sport stildədir, düzdür. Yəni bir çoxları da xüsusilə də 3-cü seriya avtomobillərində güzgüləri dəyişirlər. Daha balaca, daha sport stildə güzgülər olur. Dönmədir, hayırsına baxaq. Bu qəşəngdir. Dönmə radiusu çox qəşəngdir. Dönmə radiusu xoşuma gəldi. Şəhər rejimində çox rahatdır sürmək olduqca. Sizə bir də deməli naviqasiya, multimedia sistemi haqqında da qeyd edeyim. Niyə multimedia sistemini göstərir? Multimedia sistemində gördüyünüz, bax bu restyle-dan sonra multimedia sistemində təkmilləşdirmə işləri apardı və çox maraqlı və çox interfeysi gözəl görsənən bir sistemdir. Mənə çox xoşum gəlir. Hər cür, hər bir şey var. Radio olsun, tutmuş, naviqasiyasına, belə ferokodlar da çox maraqlıdır, çox xoşum gəldi. Və bir şey də qeyd edelim ki, dostlar, ümumiyyətlə E90-larda, yəni 3-cü seriyalarda bu monitor, yəni bu komplektasiya, nadir rast gəlinən komplektasiyalardandır. Yəni, biz hələ ki, 60-lıq yoldayıq, ona görə çox elə bəlkə sürmək də istəmirəm. Amma onu deyim ki, 18 disklərlə düzdür, yəni sərtlik hiss olunur, yəni yolun, asfaltın bütün konturlarını, reliefini hiss edirsiniz.
Ancaq o narahat eləyəcək dərəcədə deyil. Mən düşünürəm ki, bu disklərin və bir də askı sisteminin sayəsindədir. Çəqilsiz olmur. Yəni, heç ehtiyac yoxdur da, yəni aşağı pilləyə keçinə. Bir də bir çox yəqin ki, BMW sahibləri, BMW əvəzkarları bilirlər. BMW-nin özündə fişkası var. Burada sərfiyyatı göstərən fişka. Sərfiyyatı göstərən fişka bir çox hallarda elektron deyil. Burada əqrəblə göstərilir. Yəni, burada abarot, yəni dövrü artdıqca avtomatik olaraq da eyni zamanda da həmin fişkalı artır. 110 litr, 110 litr, 9 litr. Yəni, 370 at gücünə sahib bir avtomobil üçün bu sərfiyyat, yəni heç bir şeydir. Nəzər alsaq ki, litrin biri, yəni 60 qəpik dizel. Nədir? Povedeniya, davleniya şınıq. Yəni, təbii ki, BMW sürəndə yəni, daima aşırıqa çıxması normal haldır. Mən gözləyirdim, ümumiyyətlə o səsi mən öyrəşmişəm. Nəsə bir şey çıxmalıdır. E60-da gəlir və 2014-cü ilə qədər X6-da, X5-də, yəni E90-da da tətbiq edir. Balaca boyda display idi. Əvvəl E46-da başı belə bir abırçılıq idi. Amma bunda nisbətən ki, bir də onu da qeyd edin ki, dostlar, bir balaca qaz verir ki, müəyyən sürətdən sonra sükan avtomatik olaraq sərtdir. Bilmirəm, yəqin ki, mikrofona gəlirsəz, yüksək dövriyyələrdə dizelin səsi yaxşı çıxır. Ümumiyyətlə, mən, bu mənim öz müşahidəmdir. İstəyir lap dizel V8 olsun, istəyir dizel V10 olsun, aşağı dövriyyədə, yəni xalostoyda dizelin səsi tır-tırdan qaçmaq mümkün deyil. Amma yuxarı dövriyyədə, yox, yuxarı dövriyyədə doğrudan da yaxşı çıxır səsi. Amma aşağı dövriyyədə yəni tır-tırdan qaçmaq olur. Nə qədər downpipe, zat, nə bilim, qatları ləğv eləsən, xeyir yoxdur. Qırtırdan qasma olma, yuxarı dövrədə fikir ön səsə baxın. Bu qədər güc və bu qədər sərfiyyat. Da nə lazımdır başqadır? Tormoz sistemi haqqında deyə bilərəm ki, çox yaxşıdır. Və kifayət qədər də böyük bunun aparınları var. Stokda gəlirdi, yoxsa sən sonradan dəyişmirsən? Yox, stok 348 mm. Əlim, hər dəfə dəyir burada cruise kontrola. Transmissiya. Yüngül var, gecikmə var, yəni o belə çox cüzüdür. Amma, yəni, çox dəhşətli bir şey. Hələ mən bunun potensialını heç 1%-ində bəlkə də istifadə eləməmişəm də, yəni. Çox vəhşi bir şeydir. Heç nə görmək olmur. Yenə mən bu komentariyada deyəcəklər ki, güzgü yapışmırsan, güzgü qaç görmək olmur. Nasıl sportdur, aerodinamika, zərbdir, tamam. Alacaqdır. Askı sistemi çox yaşan işləyir. Mən səhəm, ümumiyyətlə, BMW-də hətta ən 520-dən tutmuş M ayrıdır. Yəni, ən top modifikasiyaları kimi. Bunların askı sistemi potensialı yüksək sürətdə aşk yaranır. Yüksək sürətdə özünü göstərə bilər. Aşağı sürətlərdə daha sərtdir, hər yamalın hissəyirsən. Amma yüksək sürətdə yol tutumu adama öz-özlüyündə komfort verir. BMW-də bir sürət oldu ki, sürət hiss eləmirsən. Həqiqətən də. Və ya da mən sürürəm, elə bir almış. Bir anda gözüm atıb, 100 sürürəm. Yəqin ki, videodan görsənir, mən dizelin tiyaqası olduğu üçün boyunda stabil saxlamaq olmur, baxın,
4 nəfərdir, Seymur 2 nəfər sayıram. Və burdan istəyirəm ki, ilkin olaraq görsə də necə yığır. Deməli, 0-100 ölçürü dostlar, DTC-ni söndürdü. Və necə? 1200 aparatla. 1200 aparatla və salonda 3 nəfəri, amma 3-cü nəfər Seymuru biz 2 nəfər sayırıq və 2 pedaldan var. Operatorumuzun səsi gəlməsəydi, mən bəlkə də gecəydim. Çünki uşaq maniakal dərəcədə girişmişdim. Zamerim 0260 на новой конфигурации. Demək dostlar, sonda mən onu qeyd eləmək istəyirəm ki, bu avtomobilə E90 və bu modifikasiyana 335 dizelinlə mən çox vuruldum. Çünki bunun dinamikası və eyni zamanda sərfiyyatından, yəni ikisini bir yerdə BMW şirkəti bunu eləyə bildi. Yəni bu stokda 286 və sahibi tərəfindən də modifikasiya olunan 376 gücünə. Düşünürəm ki, çox gözəl nəticədir. Şəxsən mən bu avtomobili yəni məmnuniyyətlə alardım. Yəni maliyyə cəhətdən olsaydı, imkanım olsaydı, məmnuniyyətlə alardım. Rəngi, diski, salonu, interyer baxımından çox gözəldir. Yəni bu qədər. Mən başqa yəni avtomobilin içərisində də gördünüz ki, yəni emosiyalar çox belə deyək də təşkil edir. Adamın emosiyadan danışa bilmirsən. Ona görə də bu avtomobil həqiqətən də boş-boşuna bu qədər fanat ordusu yoxdur. Dostlar, təşəkkür edin baxdığınız üçün və mən düşünürəm ki, davam edin bu avtomobili sürməkdə. Fikirlərinizi və rəylərinizi bildirməyi unutmayın. Özü də müqayyət olun. Mən getdim. Sağ olun.